Salam Yahya müəllim, xoş gördük sizi. Necəsiz? Çox sağ olun, salamlayıram hamınızı. Təşəkkür edirik. Həqiqətən də xoşbəxtlikdən danışanda da insan xoşbəxt olur və sizi də xoşbəxt edən məqamlardan da biri bələdçilikdə istərdik. İlk olaraq bələdçilik assosiasiyasından bizə məlumat verəsiniz. Bələdçilik assosiasiyası rəsmi olaraq artıq formalaşıb, bütün sənədləri bizə verdilər və bununla bağlı biz sertifikasiya keçirdik. Eyni zamanda təlimlər də başlayacaq. Təlimlər də iki cür olacaq. Lap təzədən başlamaq istəyənlər üçün, kim ki, ümumiyyətlə bu sahədən anlayışı yoxdur. Başqa təlimlər olacaq beynəlxalq dərəcəli bələdçilər. Bir çox fənlər daxil olub yeni təlimlərə. İndiyənin kimi belə bir təlimlər Azərbaycanda olmayıb, bələdçilər üçün. Söhbət bələdçilərin gedir. Və mənim fikrimcə, bələdçi hər tərəfli oxumalıdır. Ona görə bu təlimlər ən azı 6 aylıq olacaq. Sizin şəxsən özünüzün təşkil etdiyiniz turlarda maraqlı nələr olur? Əksər insanlar bura gələndə onlara mətbəx maraqlıdır. Və bizim mətbəxin, bizim mətbəx ədətənlərimizin sirləri. Məsələn, təzəlikcə biz getmişdik Lirikə və orada bilirsiniz, dünyada yeganə uzun ömürlərin muzeyləri var. Biz orada göstəririk, məsələn, Şüəli Muslimov 168 yaş yaşayıb, Mahmud Ayvazov 156 yaş yaşayıb, sonra 134, 127, 114 və hamı maraqlanır, bundan necə olub ki, bu qədər yaşayıblar. Və biz izah edirik ki, birincisi, sözsüz ki, hərəkət edirlər. İkincisi, yeməyinə fikir verirlər. Üçüncüsü, yaşadığı mühit. Dördüncüsü, su, çay. Yəni, bunlar hamısı çox vacib amillərdir. Ona görə başlayırlar maraqlanmağa. 4000-ə yaxın bizim yeməklərimiz var. Bir dənə dolmağı götürsəz, 386 növ dolmamız var. 180 növ plovumuz var və s. Və bunları mütləq hər bir ekskursiya əlavə edirik ki, nəyə görə? Bu bir emosional yaddaşdır. Tək tarixi danışsanız 4 saat, sizə 4 saat heç kim qulaq asmayacaq. Yahya müəllim, siz bələdçiliklə məşğulsunuz. Ümumiyyətlə, elə bir məkan varmı ki, Azərbaycanda bir çoxlarımız o məkanlardan məlumatsızıq? Misal üçün, çox adam fikirləşir ki, bizdə Azərbaycanın cəmi bir dənə yanardağı var. Yox, bizdə hal-hazırda 4 dənə yanardağı var. Biri, bilirsiniz ki, Məhəmmədlidə, biri Qubada, biri Masallıda, biri İsmayıllıda. Yəni, maraqlı yerlərdə əksəriyyəti dağlar yerdədir. Və məsələn, Qubadakı yanardağ dünyanın ən hündür yanardağıdır. 2600 metrə hündürlükdə yerləşir. Və yaxud qonaqlar gələndə biz onlara yanar su və yaxud yanar bulağı göstərəndə su soyuqdur. Hətta yerli cəmaat ora qarpız atıb, qarpızı soyudur da. Amma onu spişkatan kimi yanır. Yəni, bu onlara çox təəccüblü gəlir. Hazırda da görüntülər görürük. Məncə, bunlar sizin ekskursiya apardığınız zaman çəkilib. Bəli, məsələn, bu Maral göldür. Adı bu Maral gölə gedəndə, göl göldən Maral gölə 7 kilometr yoldur. Elə olub ki, biz 3-4 dəfə piyada getmişik. Amma o piyada getmənin də öz zövqü var. Onun mənzərəsi, onun meşəsi, onun yolu, ondan da zövq alırlar. İşinizdən həqiqətən zövq alırsınızmı? Yəni, sizi xoşbəxt edirmi? Bu işdən zövq almasaydım, mən bu işlə məşğul olmazdım. Yahya müəllim, siz nə düşünürsünüz? Xoşbəxt olmaq üçün hər hansı bir səbəbi axtarmaq lazımdır, yoxsa yaşadığımız anı özümüz xoşbəxt etməliyik? Məncə, bu hamısını düzgün vurğuladı. Nəsə axtarmaq o insandan özdən asılıdır, amma ətrafda olan hər şey sizi sevindirməlidir. Məncə, siz də həmin şəxslərdən birisiniz. Nəyə görə? Çünki siz öz xoşbəxtliyinizə çatmaq üçün, həyatınızı daha da maraqlı etmək üçün müəyyən bir layihələr var, onlarda iştirak etmişsiniz. Ocean Man, Iron Man, yəni bu layihələrdə iştirak etmişsiniz və kifayət qədər adrenalin doğuracaq bir layihələrdir. Çox maraqlı layihələrdir. Nəyə görə mən bununla məşğul olmadım? Bələdçilərə mütləq fiziki hazırlıq vacibdir. Məsələn, Ocean Man, bu açıq suda siz 5, 8, 10 kilometr diamadan üzürsünüz. Var Wild Trail, siz dağlarda 21, 42, 50 və 72 kilometr qaçırsınız. Və yaxud Iron Man var, indi çox populyar olub. Siz 3,8 üzməlisiniz kilometr. Sonra 180 kilometr diamadan velosiped sürməlisiniz. Ondan sonra da 42,2 kilometr diamadan qaçmalısınız. Və aralarında heç bir fasilə yoxdur? Yox, sadəcə sizə vaxt verirlər paltarınızı dəyişməyə. Və neçə saat əhatə edir bütün bu proses? Limit verirlər 15 saat, ancaq Azərbaycanın hal-hazırda rekordu 10 saat 27 dəqiqədir. Siz də həmin layihədə iştirak etdiniz. Bəli. Neçə saatda bütün bu estafetləri keçdiniz? Mən 13 saat 26 dəqiqə elədim təzəlikçəli avqust ayında. Yenirəm, bu yarışma bir nəticədir, amma onun ümumi prosesi
siz prosesdən ləzzət alırsınız. Siz hazırda danışırsınız və xoş bir enerji ilə, xoş bir ovqatla həmin anlardan bəhs edirsiniz. Bəs həmin anları yaşayanda da xoşbəxt olursunuz, yoxsa bütün proses bitdikdən sonra xoşbəxtliyin dadını hiss edirsiniz? Hədəf seçməklə siz sırf bu yoldan həzz alırsınız. Yarışmadan da sözsüz həzz alırsınız, amma çətin yarışma olanda orada hətta bir an fikirləşirsiniz ki, bəlkə də yanım, ətrafda insanlar deyir ki, sən deyir, işin gücün qutarıb, üç uşağın var, işləyirsən, o var, bu var, sən bu 40 yaşında bundan niyə eləyirsən? Əsas məsələ, öz uşaqlarıma nümunə. İkincisi, özümə görə. Doğrudan da həyat daha da maraqlı, daha da adrenalin dolu olur. Yəni, insanlar müxtəlifdir. Yəni, sadəcə, harada xoşbəxt özümüzü hiss edəcəksə, mütləqdir ki, həmin sahə ilə məşğul olmalıyıq. Məncə, sizin kimi. Bəli, yəni, sadəcə axtarışı davam eləmək lazımdır, dayanmaq lazım deyil və heç kimin sözünə, mənim fikrimcə qulaq asmaq lazım deyil. Təşəkkür edirik sizə, Yahya müəllim. Məhz belə maraqlı, pozitiv məqamları bizimlə bölüşdüyünüz üçün. Çox sağ olun gəldiyiniz üçün. Dəyməz, buyurun.